Rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Eləcə də şərh bölməsində öz fikirlərinizi qeyd edə bilərsiniz. Qadınların pensiya yaşının 63-də saxlanılması ilə bağlı əmək pensiyaları haqqında qanunda müvafiq dəyişikliklərin edilməsi təklif olunub. Bu barədə Ombudsman 2022-ci il üzrə məruzəsində danışıb. Millət vəkili Ceyhun Məmmədov ASTV-yə açıqlamasında bildirib ki, pensiya yaşının getdikcə artaraq 65-ə çatdırılması məqsədə uyğun deyil. Bu ayrı-ayrı ölkələrdə müxtəlif formada tənzimlənir. Bilirsiniz ki, daha əvvəlki dövrdə Azərbaycanda daha aşağı yaşda insanlar pensiya çıxa bilirdilər. Xüsusilə də xanımlardan söhbət gedir və burada yanaşma ondan ibarətdir ki, xanımların yaşını, onların zərif cinsi olması nəzərə alınaraq 63 yaşda da saxlansın. Mən hesab edirəm ki, bu çox yaxşı təklifdir. Yəni bunu uzatmaq bizim xanımlarımız üçün əlavə çətinliklər yaradar.